Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Aziz seyircilerimiz, programımız O da Bir Oradan Bir Buradan Talafar ilçesinden. İnşallah şimdi bu bölümde geldik. Üstad Selim yanına Ziraat Erası birinci başkanı. Özüne değerli hoş gelip şey, sefalar getirip şey. Hoş safa geldiniz. Ehlen ve sehlen. Allah razı olsun. Bugün inşallah konuşuruz. Bu yaşlılıktan, ağaçlıktan ne faydası var? Ne hamleyiz var? İnşallah bunlarda konuşuruz. Ehlen ve sehlen Berdak. Biz teşekkür ederiz. Evvela kanatizden, kafet kaderizden. Lianne sebaktiler. Hum muanatı, İncazat devarların yetirisiz muvatına ve mesullere. Her zaman hizmetinizde yok. Sağ Allah olasın. Sizi vefaklasın. İnşallah daimen bizlikize avunuk ve nehtec olunsa inşallah kasırmalık bileyce bu bebeden. Ey nahiyeden. İnşallah. İda buldukça. Tevcihat var bize. Ammin kabil Üstad Halil'den kayın kam kazatı la'far ve müdiriyet ziraat Nineveh'da dedi. El-i'lam gelen de size bilelerince ta'avun ile bükülün. Allah razı olsun. Ya ehlen ve sehlen, ya merhaba, hoş safa geldiniz. Sağ olasın, Allah razı olsun. Bu yaşlılıktan söyle şahını, yaşlılık bilirse ağaçlık koy diye. İçinde türü türü faydalar var yani gerçekten. Faydası ne o oksijen, bir güzel oksijen verir. Yaşlılıktı, fasaldı. Ondan ayrı gelirse bu torpaklığa, bu yani bir şeylere kumsuna faydası var. Siz laflarda devriz nerede? Kedairat ziraa bu yaşıl yaşıllık elemeğe bizim bu lafları avağa çekmekte. Buyur. Ben tahrirden sonra ben başarılıdık. Takriben her yer getirirdim. Bin kusur şetli ağaç vezzalardım. Devairlara o أكثر دوائر رأي اتفاقي مع قائم قضاء العفرنا تنسيق لامشتم بين قصور قاتردم بين 200 قاتربا بين 300 قاتربا بين در قاتربا ما عدا حصلار دوخ بقالي بدائرة ديجي خبرار دم مشتلة مشتل مربعين استاذ فراست طرف فارد التعاوني اللي تبنم جابوا خير ده من يجر مفير من قرخ فير بدائرة بنا ألبير الوا 92 فيربا حشدة فيربا دوائر كافة المدارس لرا من ألم دوزع لي بام عم الصور بتقول موثقة الحمد لله شرفت يا خزمة اليوم مدينة ما بس أبغى يا شاء الله اختن سيرش يعني نفي داس ولين ما نقولشتم براس قولشتم يعني سن يا بير فو بس بشتلت لارجاترن ده استيقظ غاجوس طرف فردا أول نقطة رئيسية بالتصحر بابن ده شبر مهم نقطة تصحر بابنده لأن عاج عاصفة جسا يتطور باغش لاروزن رقم اثنين يجر سبر عم بريرة جشتي تشين ده نشكل ياشر ور قلبي يجر عم بالله طانت سبحان الله إن ده هاس جد سيف ده دي سحد قيوخت دي الله يبرك بس يوم ده حد قيوخت أتمنى يوم ده حد يقول عيدم فهذا حد قد تنفسته إن كان شباب أو ذكر أو رج مرأة كمول صوصن أرواد شوصن شو أوصن قزوصن أري جت سحدي قول دغكما تنفس أزن دعوة الأربعة فبي أشر سبحان الله رب العالمين نان ده تنفيس لما أي شخص تخ بس تجيرة سلا شو أي شخص تخ تمني لار إند التعاون لاسن أي دائرة نان من أجل تنفيس المدينة إن كان دوائر حكومية أو مدنية أشخاص إخواننا قرش لارمز مواطننا إند بداية لدى التجير تقريبا محافظة نينوى جالبته عدد بزاف بدر سوز وردلر بس سبحان الله olmadı 3000 ağaca verdiler söz بس olmadı سبحان الله قسمت olmadı içinde söz kelini kabar var kaymkan ve 3000 ağaç hasılamıştı belakin muhafaza hiç vermedi bilmem ta kaldı indi bu yer ben dönem Musul'daydı معاون أنا أستاذ عبد الله أنا قانشتم ديدم تجير ديد بلديانن شيسه ده سيز ده تعاون الأرز بلالرنجا سيزا جشون إشا قهارس فبس هي الآن بقى عمين ده حاليا أي شيء قال ده كم بس من موظف لارو تشارو إن شاء الله تعاون لارو دارة البلديان واجباته ده لأن داخل المدينة بغير شوار من قلنا نوال دغسيلي بان و كتاب رسمي تخيلي بان استهدوك طرف رب المشروع الياخ اتشنده كربالا دا قردم بمشروعه
İndi bir tıxı adeliye, meşru Kərbəladakın adı meşru ya Hüseyin idi. Bəs mət tərəflərdə adını qoyduq meşru Əs-Sələm. Sələm vəl-məhəbbə. Eylid o tərəfləri kəmir avabdan baxan alə şəkil dairi bunda əl-ümüq əl-ərz 50 metr kəmil dairi olur. Bunda əkiduq, əşkəl, ədəd əşyə. Əvvələn, İçində el-qaza alə-l-batalə, rəqm 2, mazdar, məişə li əhəl-l-məntəqə, içində ağaçın əkidim mən. İçində əkidim zeytun. Zeytun. İçində mə yuadir, Kərbəlanın kimdə işliydi 4000 amil. Deyil, qəyəbə, qoy tərəfərin kəndə 2000 işləsin. 1000 işləsin. Rəhmət atayar, sən deyil, 1000. İçində, əvvələn, 2 məməl zeytun bizə istərdir. İçində bunu eləyəndən sonra nə qədər bizə quyu qazardıq, nə qədər amil işlərdir bu suqa, bu suya salıyız ağaçlara, suvarıya, quyu tərəfər diləncəsi eləyək özün, suvarıya, nə qədər içində xirəs istər, nə qədər amil zeytunu olur, dönərək, nə fətrə bir yerdədir, bir eləyək içində mütənizə, tənfisi şəbəb. İçində şəbəblər gözəl yaz günləri, hətta avaylar çıxar oturırlar, içində bir hadiqə olur, içində bir kafeteriya qurulur, bu içində şəbəblər tənfis medeni olur, xaric medeni. Burada bir sorun var, yəni bizim torpağımız qəbirlər bağışları? Olur, biz beləkinlə içində məbləq çox istəyir. Məbləq, fəmin məşhur yeri deməm, yazıbam. Müdəriyədən istəyibəm, antarikli qayım qamiyyatıq yazıbıq üçünə, var kitablarım, burada hazırdır. Cavab yoxdur üçünə? Münazamatlandıq, bəli. Kitablarıya cavab yoxdur? Yox, nə şeydir, muvaffaqa sərçinə nə iş? Lənə bəs yerlərə gəliyor, yerlər bizim dəqil dəvləni, muatınındır. Fə muatına, muatınlərlə mən bir yaratsam, para istərməyə. Fə burada da həkətimiz, nöqtə, nizam buradadır. Fə qaldı müvaffaqat, elə ikinə bir məzbut para həsləyəm bizə. Kəlifli bu parlamentləri, amfi vaxtında mən Seyyid Muxtaradıq verbəm özün, verdim özün, Sətliyələdiq verdim özün vaxtında. Cavab bizdən ələdir, bizdən büyükdür məşruq. Məşruq bizdən büyükdür. Ağaca dönək. Nəam. İndi tılafarda sən nə şəkil görürsün ağaçları? Çoxdur, azdır, əhtəşdir tılafar ələ ağaca. Nə ağacına məhətlər, hamziyyət istəyək, oxsa ziyinə, oxsa... Yox, biz, tabi, fasala biz istəyək, yəni fasala bu ceddələrdə, bu şeylərdə, bu, yəni nə şəkil görürsək, çoxdur, azdır, mürəttəbdir, yəni tərtib istəyək içində, amma, yəni, o, gələrsə içində qeyr ağaçlıq istəyək, kimi kitlafar yaşıl görürsün, kəmil, səncə? Belədiyyənin təqsiri yoxdur, belədiyyət təllafar, amma şükür özlərindən, fəalən, həqiqətən, Yorulurlar. Dövrar nədir bu mavduqda bələdiyyənin? Özlərinin daxil hüdudur bələdiyyə, özlərinin boyununa atılmışı. Xarş hüdudu ziranın boyununa atılmışı. Və burada da hakikət. Sizi aylaşmaq, təavun, şey yoxdur? Biz təavun bizdən bir şey üstü, məsələn, o məsələn bir qısmı vəqiyyədən bir şəhtəc oldular, istərlər veririk, o bir kədərimizdən istəndə biz hazırıq, o bir əskərədik təcgir üzərində Üstad Adnan Məştərlərimiz var, yəni məştərlərdən idabıldıq üçün sizə gətirdik. Amma yolda, burada bu indi cizrə vəsat edək, eləyibdilər. Şükürük, həqiqətən belədiyə yorulur. Görəyə, mən davamdan çıxaram, evdən gəliş, səbbəhtən. Baxaram belədiyə əlində suvarıya, bu cizrə vəsatıyı səbbəhtən iddiyarımda. Allah razı olsun sizdən, özlərindən gerçəkdən özlərinin qüsuru yoxdur belədiyənin. O, sizi də qüsuruyuz yoxdur, inşallah. Bizi izləyən var hər yerdən, yox bəs Tılafardan, Kərikdən, bütün Türkmən bölgələrindən. Bəs istəyə ağacaqsın, sən kəmudir ziraa, ziraasıysan bu dairədə. Sözü nədir, nə ağacaqsın, nə iki yormaz. Bilirsək, bəs ağaç var, bir neçə ildən sonra yetirməzsək kirinə, dağalına, bilirsək, qurur. Fəsəncə bir ağaç, yəni nə ağacı güzəldən o əksin bələm, nasihat nə verirsək? Özü... Zeytun, mən özürüm, şəxsi hiss eləyəm, zeytundur. İndi bizim tərəfəri incirlə nardır. Məruf məntəqamızda, bağlarımız incirlə nardır. Amma gəlirsə evlərdə, qəlil evlərdə incirlər var. Var, bir ağaç da o. Əkdər ağaçlar zeytundur evlərdə. Portuqaldır,
حمضيات طيب بالاختصار اللي عاوزنا حمضيات زيتون نيج زيتون استفادية لعالم مثلا إيه من داغة شوار زيتون أهلمي شهر تنباصي لريب دوزن وليا زيتون ياري أما بلا كنا من تمن لرم أي مواطن ترى فردة أروبر شولايد من حاضرا كم دخستساء أغاجي وخيصة gelsin yanıma. Yok çok desin bir veriye girme 40 50 ağaç yok. Bir ona kimi ay muhatın geçse 5 10 4 özüne ben de belirlerim müdüriyeden meşterimizden usulda ben memnunum. Ben memnunum yok özüm ben. Lena tarafara bir intaş da bak. Sizi meşteriniz yok tarafarda. Usulda yok tarafarda yoktu. Tarafardan yazda. Yok müdüriyede de müdüriyede. Yani usulda değil. Nعم usulda da gabette. Ne acep sizi yok izle. Yok olmaz şubeleri. Ha yani şubenin olmaz. Olmaz. Ha. Akdiyaran olmaz fakat müdüriyede olur. Bas fi hinihi men talibladım. Yerde hassasladık çünkü. Bas müdüriye muvaffaka uzaradan çıktık. Muhafazaya döndük olmadı. Ben yer hassaslamıştım, burada yerim var. 5 dönüm yer, hassaslıyım ben taraflarda, içinde eri yok, meşter. Ha. Bu furak var, furak tatavuiyya, münabbamat, bir şeyler, bazı gençler var, işliler mesela bir şeylerde. Gelipti bunlar yanınıza, yardım istiyorlar sizden. Böyle fikre var. Münabbama geldi bize, istedik özlerinden, nefsü seladık meşhur istedimizden. Dedi kabiliyem yoktu vermekten. Biz getirdiler bize zeytun ağacı. Zeytun ağacı getirdi taraflara. Nar ağacıdır. Bizim olmadı davrumuz tevzihte onda. Gittiler mübaşar atanıma bağlar yanına durdular. Vezzalediler. Ama orada telde duyduk. Yani almamıştılar aymaz. Münazzamat. Biz münazzamat bu şeyde indi temennilerden İki münazzama, üç münazzama bize bu meşruğumuz eliyaydı. Kum taraflar istifadiyelerdi ki. İyi dedik seyleyen, bu abkalık seyleyen. Bu meşru tarafları öge kıydırır, çok öge kıydırır. Yani içinde bir kusur, sen ne dedim iki, sen dedi bir. Ha. Yok biz azdan seyleyelim. Ha. Fe, bir müşkül edelim. Benim üste bakmayalım, altta bakalım. Yok sen her, yani mesahiye göre. Ha. Biz mesahiye göre. Yani ben, benim kazdım anne o razı yok. حتى أزاخ رازيو من قصدك قضى على بطالة قضى على بطالة بزبلاد مزيكي مع مزيتون أولر من مع مزيتون خارطة صندق جاتردم رسمين معمل شداب عشي قدا قرلدو مع مزيتون العصارة وقلنا راب كيدا نوال ميخا برادة رئيس الهيئة الزراعية للعتبتين الحسينية والعباسية ديت سيد بلامتش جالة سيد بعشي قضاء قدتن بلا لنجا حضور إلى هذا نفس مع مزيتونون تصاميمين عالدلار قدتلر ديدلر ديد منظمة مهندسة تونسية دوردان عطل معلومات إن حاليا عتبة الحسينية كربلا ده كنا بريلا نفس بعشي قان كنا نعم بضخ برشيد تمني لرن طرفار دولايد إن شاء الله أولر الله كريم إن شاء الله Milletin ne şekilde görüyorsa taunun, avdeh yardımın bu yaşlılıkta haziyeliler, ağaca ekiler, ne şekilde görüyorsa laflar milletin mağdurdu? Vallahi şeylerdim de taraflarda biz de temenniler, özü muvatın da temenniler. Yok sen ne şekilde görüyorsa? Yok neşkil... ben görüyorum mutkendim diler. Yani alem, avaslar var. Var. Seyyidiye bilem, aglebiye istiqab suyu hadi kutsun. İstihavuşun da hadi olsun, istiyağaç olsun, çiçek olsun. Hatta şerihte görüyen bir askere hala taraz geldi ben. Ama bir hala gözümde görüp ben bunu söyleyeyim. Türün bir yeri döküğümde stop bastı. Bir şok haçtan durmuştuk, pardedi cizir vasatı yedi. Döndü önde türün bir sayık. Ona dedi dur, bir nasihat verdi. Seyirdik kesti. Boğulu şok gitti, koymadı, kopartmak olsun. Allah'a fıkrasın, dur. Vallahi tanımadım gözü. Yani maslaha an mesela, işte özde bir nasihat verdi. Yani iden kızdım, geldi hakikatim niye? Alemi nefsiyesi var, alemin gevli var. Böyle yaşlı olsun, çiçek olsun, takıddım olsun. İnşallah, Allah'ın izniyle. Dön at lafarın bağlarına. Lafarın bağlarında sizi de oraya izlerim. Bağda yoktu şeyimiz, bana muhordil müeyyenindir. Yani sizi alakayızı yoktu. Yoktu. Biz muhattın kim gider o bakarız şimdi. Yani biz böyle gidersiniz. Benim bağımız var benim. Biz giderim böyle bakarım, gir yerim, nar yerim dönerim.
ليش كل جوريسة بغلارتن؟ والله بهبزة شغبر إن عن أولاً برتراث مصد ترى فارن تراث طبعاً إيشن ده أول بلارمز جد لارمز هم ترى فارن يغشرد إيشن ده حتى أنا لارمز قدرد إيش ده بو أما إن ده دخ إن شاء الله جانا قال ترى فارو على نفسه من اشتاد أول كم عن أبا فترة ده نرجمن عنده بعد ما يولدش لارمز حسن كوينا قلن ساسنن قنبر دردن سارايدن هم yoldaşlarımızdan hum sütay o taraftan orada Allah içeriden niye bir çok bir sah sevindim dedim eski günlerimizden ber hatta dediler otursan da çay iç bilemiş oturdum çay içtim Allah vaf ihlasın humsun eski günlere dönüp bitçe eski günlerle indine ne fark var sence yani fark gör ki laflarda ağaç çok alıp da öz yoktu fark. Evvel vardı bağda ağaç Özü fark yoktu. Yok, ağaç, ağaçtan selaşıyor biz bugün. İş yoktu onda da. Biz onda neydi? Alemin itticahı bir cihaydı. Biz ağacaydı, bağaydı, filahayaydı, ziraydı. Biz indi maşallah şebepler o külüye bitirdi. Oha gitti, mesela Eczel Emniye gitti, oha Vazife Medeniye gitti. Ve bunda ne oldu? Bir çıx təqlil oldu içindən ağaçdan uzaqlaşdılar. Bəli. Fəbu da nöqtəyə am əvvəl qul aləmin işi kara ya ziraət ya filahayd ya ağac. Yox hmm. edir şeysin. Hmm. Hətta şəbəblər məktəbi tükədən tükətmək yox idi. İbtidaiyədən oraya nər. Gidərd xidmət elərdi, askerliği dönərdi, yanardı. Ya bağda tapar diyorsun, ya giderdi bir içində tapar diyorsun. Hmm. Bu idi. Bəs indi yox. Hər şey öndə ölmə getdi əksarı. Fəbuda bu nahiyədən seyredəm mən. Sağ olasay. İnşallah indi bir fasıl Allah dönərik. Burada inşallah biləcək aziz seyircilərimiz indi tekrardan dönərik sizinlə. Qalımla çə gitməyin. Aziz seyircilerimiz tekrardan döndük inşallah sizinle. Programımız o da bir oradan bir buradan telafar edicisinden konağımız Üstad Salim inşallah. Devamlı kalıq özünden sorularımız sormakta. Hoş geldin seni tekrardan. Rahmet Atay'a hoş safa geldiniz. Sağ olasın. Allah razı olsun. Rahmet Atay'a sağ olasın. Siz bu dairayız, ziraat dairası bir darlığınız var, bir şeyiniz var. Bir muanetiniz var. Bizim dairemizin ziraatı benim her işimiz kutta ziraiyamız olur. Her yer. İki şeyimiz var. Kutta ziraiye var. Bir de var. Kutta cert, eser ve hayvaniyemiz var. Kutta ziraiye de başarılar her yer takriben 8. aydan 9. aya. İkisinin ortasında olur. Her şey fellah gelir, kaddimler. Müstemsekatın senede müstesbetler benle yer özünündü. Adın abi. Tabi biz yazar okuttan içe dönüm ise yollar Bağdat'a, soruyorlar müdüriye, müdüriye Bağdat'a. Havalar özün, Bağdat'tan müsadaka gelene soyuna, özüne kakarık, davrımız, gez veririk, buğda veririk. Buğda yazıpsa, len arpa var verirdi, arpa yoktu, biz buğdaydı. Dönür özüne, kimyavi semet mınlandır veririk. Hazbel talimat Bağdat'tan mücerreden saddaranır bana verir. Bir şeyimizde var, cer ve hayvaniye. Bunu cer deleruk her yıl başarılar 4. ayda. 4. ay, 5. ay çıkarlar. 2 ay, 3 ay tavırlar. Kamil köylükleri, oğunluk kuruları teşkil ederek lücne. Bir esi olur, müdür, mesul vahde ve hayvaniye. Bilesince küçük mazhar çıkar, çıkarlar oğunlar köylükte. Ne kadar? Kaçtan davarımız var, inekimiz var, haberlikimiz var, devamız var, namız var ise. Bari. Yazılar, cerdanlar. Ve biz akhir örttük, şimdi sabahtan kitap ve kaliben bir gün yolladık tamam, cerdanlandı. Ama ne kadar davarımız var.
عند بزا برشوار بمناسبة استغلال الياخ ببرنامجه كم بلدر سجلي بسا بلدر جارتا ثروة حيوانية هجر قزو هجر حشتنيناك جاسر راجع على سو شعبية وزنا قزولارا 50 كيلو ده هر قزوة حشتنيناك 100 كيلو ده بله طنلı çarbını 375 bin dinara istilamalar tanlı. Bəli. Özünə verruq. Bu alaflardı. Am bu vəl bir az bahalıdı. Bir az bahalıdı, var bahalığı. Lənə fəhini onda biz ictimaiyyətdə tələb elədik. Dedik ya bunun səri 230 dam olsun baha. Bəs üçünə müvafiqə çıxmadı. Bəli. 375 nə. Fə kimin istisə səcirləmək gəlsən rəcaləsin. Bəs faqat bizə gətirir 4 müstəmsəkatı ilə. İki sıfat biləsincə özünü hədd edər. Bundan istifadə edərlər bir nöqtədir var. Haçdan davarı ağırında şeyləndə gider Mustafa bu şeyi aparır biləsincə təqririn. Fə bi ənə geçər bələş aliçilənir özünü. İnşallah, inşallah. Sağ olasın sənin. Maşallah. Bu iki zira var, iki dairə var burada tlafada. Bunun işi nədir, onun işi nədir? Tarafırda fihili müdiriyə zira şəkilləndi. Şəkillədilər üçün də şöbəl ulə və səniyə. Bu 2013-də. Və şəkilləndi şöbə. Və ləkinnə yer 2013-də. Dəşə raz gəldik. Bu təsadüf subhanallah olmadı. Bitti o kimi mən məndən əvvəlki müdir təqaət çıxdı. Mən istiləm aldım. İçinə çox mühavəl elədik. Tərəfarı müdiri eləməqə. Mən də oxum, atışdım, hətta da Seyriban bunu. İçinə müdaxilət siyasi oldu. Özün cəmmədilədilər, tərəfarı. Tərəfar qaldı ki, şöbə. Şöbəl ulə, buradı, qatı bir deyə etdilər. Elə taşıdan, taşıdan, kəsikdən inər. Gəlir Seyyid Mazara, Aşıq, Abu Mariya, Tüm Ənər Seyyid ilə Hamra, Abayır, ilə həddimiz Rıfayə kimidir. Şöbə səniyə bidəyə etdilər, məsələ, həbiyyükdür, iki şöbə eləməqimiz. Orada bidəyə etdilər, təqribən təllə Cəmaldan, Mustahdan, Avvəddən, Xarabcaşdan, qonbu qatatda Sincarla Təl-Abdanın, Aqqayravanın təqribən bu hüdudlə kimi istəyə bilirsə, şöbə səniyənin hüdudu. Rəhmət atayı gəlsin, məmnun ol səndən, sağ olasay. Aziz seyircilərimiz, eşitdiyiz üstadımızın. Güzel cevaplar verdi. Allah razı olsun sizden. İkizlediniz bize bu kadar hekime. Kalın sağlıkla. Yeah.